Ey nəfsləri mövzusunda israfa gedənlər, Allahdan rəhmətindən ümid kəsməyin. Allah bütün günahları bağışlayandır. Ümumiyyətlə, Allah-u Teala'nın yaratdığı məxluqata nəzər etdiyimiz zaman, yəni günah işləməyən varlıqlar var, nurdan yaradılmış. Bunlar mələklərdir. İşləri günah etmək olan iblisdir, şeytan. Bunların arasında da bir insan vardır. Yəni həm pisliyə potensial olan, həm də yaxşılığa potensial olan bir varlıq olaraq da insan. Və insanda dediyimiz kimi, insan mücadilədən meydana gəlir. İndi də biz nəfsimizlə nəyə sevinirik? Çünki nəfsimiz üzərində qələbə çalacaq. Yəni, və hər kəsə göstərəcək ki, bizim iradəmiz öz əlimizdədir. Yəni, nəfsimiz bizi sürükləmir. Biz nəfsimizə istədiyimizi etdirə bilirik. Orucun mənası da bu deməkdir.